Su hayatımızın başlangıcıdır. Bizim çaylarımız, göllerimiz, bulaqlarımız min illər boyu bize hayat verdi. Ama indi bu servet tehlikededir. Gelecekte ne olacak? Bizim gördüklerimiz hele de var olacak mı? 2050-ci ilde eğer tedbir görülmese, Azerbaycan'ın su ihtiyatlarının 40% yok olacak. Kür çayı daha da yaz, göller ise quru torpağa çevrilecek. Necə ola bilər? Bəs su olmadan həyat necə devam edə bilər? Həyat su ilə bağlıdır. Suyun azalması ilə həyat da azalacaq. Gələcək dəyişdirilə bilər, amma yalnız bugün atılacaq addımlarla. Bu bizim əlimizdədir. Gələcəyimizi qorumalıyıq. Suyu qorumasaq, həyatımızı itirərik. Vaxt azalır. Seçim sizin əlinizdədir.